Bakıda dövlət qulluğunda cari vəziyyətin müzakirə bu sahədə təcrübənin və ən yaxşı modellərin mübadilə edilməsi məqsədi ilə beynəlxalq konfrans təşkil olunub. Konfrans Birləşmiş Millətlər Təşkilatı İnkişaf Proqramı Avropa İttifaqı və Azərbaycan Respublikasının prezidenti yanında Dövlət İdarəçilik Akademiyası tərəfindən birgə təşkil edilib. Dövlət İdarəçilik Akademiyasının rektoru akademik Urxan Ələkbərov Azərbaycanda dövlət qulluğu sistemində əldə edilən inkişaf barədə iştirakçıları məlumatlandırıb. BMT-nin rezident əlaqələndiricisi Qulam İsaqzayı Azərbaycanın dayanıqlı inkişaf modellərinə nail olmasında dövlət qulluqçularının mühüm rol oynadığını vurğulayıb. Bildirilib ki, dövlət qulluğu ölkədə qürur və fəxr mənbəyi olmalıdır. Ekologiya və Təbii Sərvətlər Naziri Hüseynqulu Bağırov Azərbaycanda dövlət qulluqçularının hazırlanması istiqamətində görülən işlərdən danışıb. Bildirib ki, hazırda müstəqil dövlətçiliyin möhkəmləndirilməsi və inkişafı sayəsində çoxşaxəli vəzifələri yerinə yetirən Azərbaycan dövləti cəmiyyətin tələblərinə uyğun olaraq xalqımızın istək və arzularının daha çevik və səmərəli şəkildə həyata keçirilməsinə xidmət edən dövlət idarəçiliyi sisteminin formalaşmasını prioritet fəaliyyət sahələrindən biri kimi diqqət mərkəzində saxlayır. Layihə çərçivəsində dövlət qulluqçularının təliminin əlaqələndirilməsində, eləcə də dövlət orqanları və digər təlim mərkəzlərinə metodoloji yardımın təmin edilməsində mühüm rol oynayacaq təlim mərkəzi yaradılıb və təchiz edilib. Layihə həmçinin dövlət qulluqçuları üçün yeni tədris metodlarının təqdimatına və təkmilləşdirilməsinə aid bir sıra hədəflərə nail ola bilib. Həmçinin 30-dan çox təlim modulu hazırlanıb Dövlət İdarəçiliyi Akademiyasının təlimçilərinə təqdim edilib. Akademiyada yerləşən təlim mərkəzlərinin binaları tam təchiz edilib. Müvafiq tematik sahələr üzrə 200-dən çox kitab və nəşrdən ibarət kitabxana və resurs mərkəzi təsis olunub. Xəyalə Məmmədova, Vüsal Vidadi oğlu, Elmin Laçınov, Azərtac.